Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın mütəfəkkir şairi Madəddin Nəsiminin 650 illik yubileyi münasibətilə Respublikamızda bir gündə 650 min ağac əkilməsi ilə bağlı təşəbbüsü Quba rayon ictimaiyyəti tərəfindən də böyük maraqla qarşılanıb. Bu təşəbbüs Respublikamızın arid və semiarid regionlarında ekoloji tarazlığın qorunması baxımından olduqca vacibdir. Füsunkar təbiətli Qubanın sakinləri də bu kampaniyaya böyük həvəslə qoşulub və əkiləcək ağac və kolların yerli şəraitə uyğunluq dərəcəsini nəzərə alır. Nəsimin 650 illik yubileyi ilə əlaqədar olaraq Respublikamızın ərazisində 650 min ağac əkmək aksiyası keçirilir və bu aksiya bizim rayonumuzda da həyata keçirilir. Bu günləri biz həmin bu aksiyanın hazırlıq mərhələsini keçiririk və bu hazırlıq mərhələsində biz Quba rayon ərazisində 5050 ağacın əkilintisi nəzərdə tutulmuş və bunun üçün hazırlıq mərhələsi birinci nüqədi inzibati ərazi vahidliyində və bütün bizim inzibati ərazi vahidliklərində həyata keçirilir. Qubalılar sevinclə vurğulayır ki, 650 min ağac əkmək təbiətə 650 min canlı varlıq bəxş etməkdir. Bu da tədricən Respublikamızda biomüxtəlifliyi artıracaq, ekoloji tarazlıq qorunacaq və insanlarımızın sağlam həyat tərzi genişlənəcək. Biz Nəsiminin 650 ilə əlaqədar 650 min ağac əkək aksiyasına özümüz könüllü qoşulmuşuq. Quba onsuz da turizmin inkişafı üçün ən gözəl yerlərdən biridir. Biz də çalışırıq ki, gələn qonaqlarımız üçün yaşıllıqlar daha çox olsun, oksigenimiz daha çox bol olsun və onların xoşuna gəlsin. Və çalışacaq ki, bu iş davamlı olsun. Biz də bir ictimaiyyətçi kimi bugün bu aksiyaya qoşulmuşuq. Quba rayonunun ekoloji cəhətdən tarazlanması üçün meşələrin bərpası məqsədi ilə hər ay bir ağac əkirik, bir aksiyada biz çox fəal iştirak edirik. Biz arzu edərdik ki, Quba cəmaəti ictimaiyyəti azından bu aksiyalar davamlı, axarlı olsun. Daim hər il biz bir möhtəşəm kampaniyada iştirak etməyimizi istəyirik. Qeyd edək ki, Madəddin Nəsiminin vətəni Şamaxıdan start götürəcək bir gündə 650 min ağac əkilməsi kampaniyası zamanı Qubada 5050 müxtəlif növ həmişəyaşıl və meyvə ağacları əkiləcək.